Yıldız Komedya. Bu kimdirsə gəlib qəbələdə o boyda teli bağlatdırıb toy edir, ə? Necə qaşqandı amanda o? Ay, nə qaşqan bakım? Bu Emin çubuğunuzu təli verəm, ə? Dona bastırmağın nətər çəkirlər, babi. Nə vırırlar onca, onu öyrək. Mən nə tanıcan ətənə? 18 noyabr, saat 23.40-da ATV-də Duz Komediyanı qaçırmayın. Nə var sənə? Müdür, kebab çəkirəm, müdür. Belə kebab çəkirlərə. Baş sponsor Bizon Enerji. Partnör Belaçka Tumları.